Menecer kimi bilirəm ki, hər bir detal xidmətinizin keyfiyyət göstəricisidir. Təmizlik qüsursuz olmalıdır. Ona görə də mən Ariel-dən istifadə edirəm. Ariel-in ən çətin ləkələrin belə öhdəsindən gələcəyinə tam əminəm. Yeni Ariel-in tərkibindəki unikal enzimlər digər təmizləyici ingredientlərdən 5 qat daha effektivdir. Soslarla apardığımız sınaq bunu tam sübut eləyir. Nəticə göz qabağındadır. Əgər bizim işimiz mükəmməl görülübsə, onda qonaqlarımızın reaksiyasını əvvəlcədən bilirəm. Qüsursuzluq tələb olunursa, Ariel tələb olunur. Ariel-dən super indirim. Qısa müddət ərzində 600 qram Ariel avtomatın 150 qramı pulsuz. İndi cəfəldan, ət çəkən, şirə çəkən, çörək bişirən maşınlarını. İlk ödənişsiz, 10 aylıq kreditlə, 11 manatdan başlayan ödənişlə almaq imkanınız var. Tefal, nə varsa səndə var. Diqqət! Yeni Always Classic 3 aktiv müdafiə zonasına malikdir və maya kənarlara sızmır. Yeni Always Classic, indi dənəsi cəmi 10 qəpiyə. Magnit mağazalar şəbəkəsi təqdim edir. Almaniyanın bir nömrəli keyfiyyət markası Fujitsu Siemens kompüterləri. Yalnız Magnitdə eksklüziv modellər, yüksək texnologiyalara malik funksional Fujitsu Siemens kompüterlə notebookları indi ən ucuz nəqd və ən sərfəli kredit şərtləri ilə. Şəxsiyyət vəsiqəsini təqdim edin və 24 aya qədər kreditlə, 3 ilə qədər zəmanətlə kompüter və hədiyyələrə sahib olun. Notebook əldə edənə notebook çantası, kompüter əldə edənə isə printer hədiyyə. Elə indi 437-87-27 nömrəsinə zəng edin və ətraflı məlumat alın. Magnit, qiymətlərin cazibə qüvvəsi. Fujitsu Siemens-in Azərbaycanda rəsmi ticarət partnyoru Magnit Mağazalar Şəbəkəsi. Diqqət! Magnit Mağazalar Şəbəkəsi Nəqdal kampaniyasını elan edir. İndi nəqd alacağınız hər bir məişət texnikasını su qiymətinə əldə edə bilərsiniz. Kondisionerlər cəmi 299 manata, notebooklar cəmi 499 manata, paltaryuyan maşınlar cəmi 360 manata, düz ekranlı televizorlar cəmi 685 manata, soyuducular cəmi 285 manata. Əlavə olaraq, digər xırda məişət cihazları ən ucuz qiymətlərlə, zəmanətlə. Telefon 437-87-32. Magnit qiymətlərin cazibə qüvvəsi. Bu, LCD və plazma televizorlarıdır. İndi onların qiyməti adi televizorların qiyməti ilə bərabər oldu. Yalnız Magnit mağazalar şəbəkəsində Acer AT cəmi 685 manata, Sony Bravia 300 cəmi 739 manata, Sony Bravia 310 cəmi 787 manata. Gəlin və bu bərabərliyə əmin olun. Telefon 437-87-27. Magnit qiymətlərin cazibə qüvvəsi. Yeni tədris ilinizi bizim əla qiymətlərlə başlayın. Magnit mağazalar şəbəkəsində indi kompüter cəmi 478 manat, notebook cəmi 499 manat oldu. Tələsin, telefon 437-87-24. Magnit, qiymətlərin cazibə qüvvəsi. Buğda ekstraktlı saçların qırılmadan müdafiəsi yeni Wash & Go kolleksiyası. Saçları qırılmadan qoruyur, belə ki, daraqda daha az saç qalır və saçlarınıza heyran edici həcm verir. Wash & Go saçların qırılmadan müdafiəsi. Kişilərin diqqəti tam həcmdə. Yüksək keyfiyyətli un məmulatları özəl reseptlə hazırlanmış Bakılı, Ukrayna və Baradinski çörəkləri. Azərbaycanda ilk dəfə müxtəlif qablaşdırmada qatılaşdırılmış süd və şokoladlı şirin kəsmi. Xırman, evinizin bərəkətli qonağı. Thank you.
Söhbətin də dadı duz olur. Şirin-şirin danışaq ki, sözümüz də canımıza nuş olsun. Arkamızda dağ kimidir. O bizi qoruyur. Biz, bizim əsgər güvənliyidir.